Son dəqiqə Azərbaycanlı iş adamı, Türkiyədə həbs olunan Mübariz Məsimovla bağlı Milli Məclisin deputatı Fəzail Ağamalıdan açıqlama gəldi. Xəbərə başlamazdan əvvəl videonu maksimum like edək, Azərbaycan xalqının Mübariz Məsimovun arxasında olduğunu hər kəs görsün. Mübariz Məsimov tezliklə azadlığa çıxsın. İndi isə keçək xəbərə. Milli Məclisin deputatı Fəzail Ağamalı, Palmali Şirkətlər Qrupunun prezidenti Mübariz Məsimovun həbs edilməsi ilə bağlı açıqlama verib. Pravdazın xəbərinə görə Fəzail Ağamalı xatırladıb ki, Mübariz Məsimovla şəxsi tanışlığı 2019-cu ilin iyul ayında Palmalinin mətbuat xidmətinin rəhbəri, uzun illər tanıdığı və jurnalist olaraq böyük hörmət bəslədiyi Fidan Quliyevanın təşəbbüsü ilə baş tutub. Deputat bunları bildirib. Biz bir neçə dəfə görüşdük, birlikdə nahar və şam etdik. Dövlətimizlə Azərbaycan-Türkiyə münasibətləri ilə bağlı xoşməramlı söhbətlərimiz oldu. Görüşümüzün və münasibətlərimizin tarixi budur. Deputat Mübariz Məsimovun həbs edilməsinə təəssüfləndiyini bildirib. O deyib ki, təəssüf edirəm ki, Mübariz Məsimov Türkiyə hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. İnana bilmirəm ki, Mübariz Məsimov Türkiyə dövlətinin əsaslarını sarsıda biləcək düşüncə və əməllərə sahibdir. Məncə, burada bir yanlışlıq var. O, Türkiyə-Azərbaycan münasibətlərinin möhkəmləndirilməsinə xidmət etməyi özünə şərəf bilən, imkansız Azərbaycan və Türk vətəndaşlarına köməklik göstərən soydaşımızdır və bununla bağlı kifayət qədər faktlar mövcuddur. Mən bir daha Mübariz bəyin tezliklə azadlığa çıxmasını, ata və anası, övladları ilə birgə olmasını Ulu Tanrıdan diləyirəm. Yaradanımız Mübariz Məsimovun yolunu açıq etsin. Bu sözləri deputat Fəzail Ağamalı bildirib. Videonu maksimum şəkildə like edək, Azərbaycan xalqının Mübariz Məsimovun arxasında olduğunu hər kəs görsün və Türkiyə mediası da görsün. Mübariz Məsimov tezliklə azadlığa çıxsın. Fikirlərinizi və dəstək mesajlarınızı kommentlərdə yazın, çünki Türkiyə mediası da xəbərlərimizi görür. Ən son xəbərlər üçün Milli Xəbər kanalına abunə olun.